Salam müəllimlər. Müəllimlərin etik davranış qaydaları haqqında danışmaq istəyirəm sizə. Etik davranış prinsipləri və onların tələbləri hansılardır? Birinci növbədə etik davranış prinsipləri bunlardır. Yəni 8 dənə etik davranış prinsipi var. Qanunun aliliyi, konfidensiallıq, qərəzsizlik, ictimai etimat, mədəni davranış, vicdanlılıq, peşəkar və fərdi məsuliyyət, loyallıq aiddir. Yəni müəllim peşə fəaliyyətində etik davranış prinsiplərini gözləməliydi. Bunların tələblərini ciddi şəkildə əməl etməliydi. Qanunun aliliyi deyəndə müəllimin vəzifə funksiyalarını icrası zamanı Azərbaycan Respublikasının konstitusiyasının və eyni zamanda onun bir çox ümiyyətlə respublikamızın tərəfdar çıxdığı bir çox beynəlxalq müqavilələrin tələblərinə, insan hüquqlarına, demokratik prinsiplərə əməl etməyə borcludu. Yəni qanunun aliliyi deyəndə müəllim qanunlara əməl etməyə borcludur. Vicdanlılıq deyəndə nəyi nəzərdə tutur? Vicdanlılıq deyəndə müəllim cəmiyyət və dövlətin maraqları üçün öz peşə fəaliyyətini keyfiyyətlə və səmərəli yerinə yetirməyə borcludur. Yəni müəllim dövlətin maraqları naminə, cəmiyyətin maraqları naminə öz peşə fəaliyyətini keyfiyyətlə, yəni dərsin keyfiyyətli keçməli idi. Buna borcludur. Müəllim bütün hallarda hər bir şəxs üçün vicdanlıq nümunəsi olmalıdır. Əlbəttə ki, müəllim vicdanlıq nümunəsi olmalıdır. Peşəkarlıq və fərdi məsuliyyət nədir bəs? Bu prinsip də etik prinsiplərdən biridir. Müəllim öz fəaliyyətini Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən olunmuş çərçivələr, yəni çərçivə sənədində peşəkar səviyyədə yerinə yetirməyə borcludur. Yəni Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən olunmuş vəzifələr çərçivəsində peşəkar səviyyədə öz peşə fəaliyyətini yerinə yetirməyə borcludur və bunun çündə həm ə, deməli ə, intizam məsuliyyəti daşıyır, həm də müəllim peşəkar fəaliyyəti ilə, şəxsi nümunəsi ilə təhsil alanların Valideynlərin, cəmiyyətin təhsil sisteminə, təhsil müəssisəsinə, təhsil işçilərinə inamını artırmalıdır, möhkəmləndirməlidir. Yəni müəllim peşəkar olmalıdır işində, bunu keyfiyyətlə görməlidir. Fərdi məsuliyyəti də odur ki, yəni onun üzərinə müəllim adını daşımaq düşürdə, fərdi şəkildə müəllim adını daşıyır bu. Ona görə də bu adı daşımaq üçün o həm müəllim şagirdlərə, həm valideynlərə nümunə olmalıdır həm də ümmətlə təhsil istilərinə gəlir. Yəni, Valideynlərin yanında, cəmiyyətin qarşısında, hər kəsə yəni, ümumiyyətlə bu ə, deməli inamdırmaldı. Yəni şəxsi nümunəsi ilə müəllim adını yüksək tutmalı və möhkəmləndirməli, inamını artırmalıdır. Loyallıq nədir? Ən çox testlərə bununla bağlı suallar düşür. Loyallıq Müəllim onun peşəvəzifəsinə aid olmadığı hallarda işlədiyi digər müəssisələrin, dövlət orqanlarının e, fəaliyyəti ilə əlaqədar tənqidi mlahizələr çıxışlardan çəkinməlidir. Onlara ictimai qiymət verməməlidir. Yəni müəllim deyək ki e, onun işinə aid deyil də, direktorun vəzifəsinə aid olan bir şeydir. Müəllimin heç aidiyyəti yoxdur, müəllim üstünə qarışılmır. Sadəcə olaraq müəllim buna ictimai rəy verir nə isə sosial şəbəkələrdəmi, hər hansısa bir yerdəmi, sosial mühitdə bu cür tənqidə çıxışlardan müəllim çəkinməlidir. Məlim peşə fəaliyyəti zamanı müəllim adına, nüfuzuna, təhsil müəssisəsinin işçi-işyərar nüfuzuna xəlal gətirməməliydi. Buna yol verməməliydi. Yəni müəllim istədiyi müddətdə həm müəllim adına xəlal gətirməməlidir, həm müəllim nüfuzuna xəlal gətirməməlidir həm də məktəbin işlədiyi məktəbin nüfuzuna xəlalət gətirməməliydi. Buna bununla bağlı hərəkətlərə yol verməməliydi. Mədəni davranışda, yəni bilirik ki, müəllim müəyyətlə şagirdlərlə, kollektivlə, rəhbərliklə nəzakətli olmalı, xeyirxah olmalı, diqqətli, təmkinli olmalı. E, yəni müəllim kimi olmalı. Yəni mədəni davranış ansı təlimlərdə e, görürük biz, deməyolar çoxunda bu formalaşıb. Məlim peşə fəaliyyəti ilə əlaqədar iradları, tənqid fikirləri qəbul etməlidir, onları dəyərləndirməlidir, qiymətləndirməlidir, özü üçün nəticə çıxarmalıdır bu tənqidlərdən. Ola bilər ki, gəlib dərslərimizdə oturublar və bizi tənqid eləyirlər ki, tənqid etməyə yox ha, yəni tənqiddir. Fikirlər səsləndirirlər ki, müəllim burada bu e, bunlara etsəydi daha yaxşı olardı, yəni bunlara etməyibdi. Biz onları normal qarşılamalıyıq bir müəllim olaraq və ondan nəticə çıxartmalıyıq. Növbəti dərslərimizdə bundan bu yol verməməliyi eyni səfrlərə. Müəllim həm kiçinin mədəni davranışına aid olan prinsiplərdən, deməli etik prinsiplərdən biri də mədəni davranışdır. Bunda həmçinin də müəllim səmim olmalıdır, çalışqan olmalıdır, təşəbbüslər irəli sürməyi bacarmalıdır, intizamlı olmalıdır. Həmçinin geyiminə, xarici görkəminə xüsusi fikir verməlidir. Cəliqəl olmalıdır bir sözlə qərəssizlik e, bu da etik prinsiplərdən biri də qərəssizlikdir müəllim peşəv vəzifəsini yerinə yetirərkən qərəssiz olmalıdır ümumiyyətlə qərəssiz deyəndə yəni uşağın vaal deyininə görə vaal deyinin tutduğu vəzifəyə görə uşaq rənginə görə etnik mənsubiyyətinə dininə dilinə cinsiyyətinə görə e, ümumiyyətlə qidəsinnə görə hər hansısa bir fikirlərinə görə uşağın e, qərəssiz yanaşmalıdır ona O buna görə ona qəna məmalıdır və qaraqərəzs fərq qoymamalıdır uşaqlar arasında, yəni. Müəllim özünün və ya maraqlı şəxslərin mənəfəələrinin vəzifə funksiyasını icrası zamanı ona təsir etməsinə yol verməməlidir. Yəni kimlərsə müəllimə müdaxilə eləməməlidir ki, bu uşağa bu qiymət yaz, bunu et. Yəni bu qərəzsizlikdir də. Kimlərsə ona desək ki, bu uşaq yaxşı deyil və sair, yəni ona sanki ə bir növ öyrədilmiş kimi olur. Müəllim bulan heç birinə kiminsə təsiri altında, kiminsə manipulyasiyasına məruz qalmamalıdır və buna ümiyyətlə şərait yaratmamalıdır. Ümiyyətlə müəllim peşəv vəzifəsindən, peşə sövəhiyyətlərindən kənara məsələlərə müdaxilə eləməməlidir. Yəni bir sözlə belə deyəydə başını aşağı salıb işi ilə məşğul olmalıdır. Öz dərsinə keçməlidir, şagirdləri ilə məşğul olmalıdır. Qərəzsiz yanaşmalıdır. İctimai etimad nədir? Yəni ictimai etimad müəllim nüfuzunu möhkəmləndirməyə, müəllim adını, müəllimin şərəfini, müəllimin ləyaqətini uca tutmağa müəllimlər borclududurlar. Yəni çünki bir müəllim olaraq, fərd olaraq müəllim olsalar da, ad olaraq daha geniş əhatətdə bu müəllim adıdır. Bununsunda müəllim adını, şərəf və ləyaqətin uca tutmaq ictimai etimad etik prinsipin aiddidir. Müəllim etik davranış qaydalarını pozanda Həz zaman da onu aradan qaldırmalıdı və ictimai etimadın bərpasına çalışmalıdı. Bilirsiniz ki, valideynlər çox vaxt heç kimə etibar edəmədikləri övladını məktəbə, müəllimə etibar eləyirlər. Bu da ictimai etimaddan irəli gəlir. Ona görə də müəllim işlədiyi təhsil müəssisəsinin fəaliyyəti barədə kütləvi informasiya vasitələri nümayəndələrinin qanunla müəyyən edilmiş qaydada doğru məlumatlanmasına kömək etməlidirlər. Yanlış məlumat verməməli. Ümiyyətlə demir ki, məlumat verməsin, məlumat verə bilər, amma doğru məlumat verməsin, verməlidir. Konfidensiallıq nədir? Ümiyyətlə konfidensiallıq. Müəyyən qanunla nəzərdə tutmuş hallar istisna olmaqla, müəllim peşəv vazifəsinin icrası zamanı təhsil alanların, valideynlərin, həmkarların şəxsi həyatı barədə ona sirr olan, məlum olan məlumatların konfidensiallığını təmin etməlidir. Yəni onun gizliliyini qormalıdır. Qanunla nəzərdə tutulmuş hallar nələr ola bilər? Uşaqlarda məsələn deyək ki, narkotik vasitələrdən istifadə və s. hallar ola bilər ki, müəllim bunu gizli saxlamaya bilər. Yəni saxlamamalıdır. E, digərləri isə e, əlbəttə ki, konfidensiallıq da ola bilər. Sinki şagirdin valideynləri arasında konflikt var, valideyn gəlib bunu valideyn iclasında danışıb və s. Yəni bunları müəllim, müəllimlər otağında və ya hətta Hər hansı ictimai yerlərdə deməməəlidir. Bir daha deyirəm, müəllimin etik davranış qaydaları hansılardır? Qanunun ailəliyi, vicdanlılıq, peşəkarlıq və fərdi məsuliyyət, loiallıq, nədəni davranış, qərəzsizlik, ictimai etimat, konfidensiallıq. Bunu ə, bu qədər, yəni